Allah Resulü sallallahu aleyhi ve sellemin Müslümanların bugünkü vəziyyətini mükemmel izah eden bir hədisi var. O sallallahu aleyhi ve sellem buyurmuştur. Yırtıcıların öz şikarı başında toplandıkları kimi, bütün kafir milletlerin size karşı toplanacakları gün yaxındır. Dikkat edin, bugün cinayetkar işgalçılar Fələstində, müqəddəs torpaqlarda ağıllarına gələn ən dəhşətli zülmü soyqırımı edirlər. Və qonşuluqdakı müsəlman ölkələri isə bu canilərə qarşı bir tədbir görə bilmir. Cinayətkar dövlət bütün Qəzza zolağını bombalamağa başladı və əhalinin əksəriyyətinin uşaqlardan ibarət olduğu Rafahın çadır ərazisinə köçməyə məcbur etdi. Bu, Misirlə həmsərhədd olan Qəzza zolağının ən kənarıdır. Allah Resulü sallallahu aleyhi ve sellem buyurmuştur. İslam ümmeti bir bütöv bədən kimidir. Əgər o bədənin bir üzvü xəstə olarsa, yaralı olarsa, bütün bədən buna görə narahat olar. Bəs sizcə həqiqətən narahat olur mu bu bədən? Bu soyqırımın fonunda müsəlman dövlətlərində nə baş verir? Səudiyyə Ərəbistanda əyləncələr, yarışmalar keçirilir. Tacikistanda hicabı qadağan edən qanunlar qəbul olunur. Misir dövlətinin başçısı Əbdülfəttah Əl-Sisi Fələstin xalqının sərhədləri açma çağrısına qətiyyən məhəl qoymur. Başda oxuduğum hədisin davamında Allah Rəsulu sallallahu aleyhi və səlləmdən soruşdular ki, Ey Allahın Rəsulu, bu bizim sayımızın az olması səbəbiylə mi baş verəcək? Allah Rəsulu cavab verdi ki, Xeyr, əksinə, o zaman sizin sayınız çox olacaq. Lakin suyun üzündə köpük kimi olacaqsınız. Heç bir çəkiniz, ağırlığınız olmayacaq. Allah düşmənlərinizin gözündən sizə qarşı olan qorxunu götürəcək, sizin ürəyinizə isə vəhin qoyacaq. Səhabələr soruşdular ki, bəs vəhin nədir, ey Allahın Rəsulu? Allah Rəsulu isə cavab verdi, dünyaya sevgi və ölümə nifrət. Fələstin xalqına qarşı törədilən bu soyqırım, ən qanlı soyqırım kimi tarixə düşəcək. Lakin tarixə biz də sizlə düşəcəyik.